Bax, buna görə də bizim istədiyimiz budur ki, orada olan o missiya ədalətli mövqe tutsun. Real proseslərə qiymət versin. Azərbaycanın əraziləri 25 ilə yaxındır ki, işğal altında qalıb. Bununla bağlı mövqeyini ATƏT bildirmirsə konkret hər dəfə. Başqa məsələ. Heç olmasa bu proseslərlə bağlı. Amma bir məsələ də var da, Nuruz müəllim. ATƏT-in Minsk qrupu həm sədrlərin vasitəçiliyi ilə danışıqlar gedir və belə başa düşdüm ki, bu dəfə də artıq Azərbaycan məhz Minsk qrupuna, həm sədrlərə növbəti dəfə şans verdi ki, onlar davam eləsinlər bu vasitəçiliklərini. Bəli. Hardan da sizdə əminlik ki, bu dəfə növbəti 20-25 il bu danışıqlar belə deyək, acı deməyək də, qara bağırsaq kimi qara bağ məsələsini uzatmayacaqlar və siz inanırsınızmı ki, ATƏT-in Minsk qrupunun həm sədrlərinin bundan sonraki vasitəçiliyi Viyanadan çıxarılan hansısa dərs nəticəsində dəyişiləcək keyfiyyət nöqtəyi nəzərinə? Bugün təkcə Ermənistan, Azərbaycan, Dağlıq, Qarabağ münaqişəsi ilə bağlı yox. Dünyada gedən bütün proseslərdə mahiyyət nədən ibarətdir, biz bunu yaxşı bilirik. Bəli, danışmışıq bu barədə. İndi bu nöqtəyi nəzərdən burada da sizin sualınıza konkret cavab vermək çox çətindir. Amma buna baxmayaraq mən qeyd etdim. Bilirsiniz, çox bugün üçün qəbul edilməyən bir məsələ budur ki, bütün proseslərdə geosiyasi iddialar əsas rol oynamalı deyil. Söhbət Azərbaycandan burada getmir, Ermənistanı da çıxartmıram. Yüksək səviyyədə beynəlxalq o prosesləri idarə edənlərdən mən söhbət edirəm. Amma bunlar da nəzər alanda bu dəfəki bu hadisələr müəyyən mənada mən artıq bunu qeyd etdim ki, fikirləşildi ki, bu Cənub Qafqazda yeni bir qaynar nöqtədir, artıq yaranmasına ehtiyac yoxdur. Çünki o obrislərin nöqtəsindən gəlib düzgün yola çıxartmaq lazımdır. Yeni birisi yaranarsa, bu beynəlxalq aləmdəki gərginliyi, çaşqınlığı daha da artırar və ola bilsin ki, bəzən heç arzu olunmaz nəticələrə gətirib çıxara bilər. Bu nöqtəyi nəzərdən düşünürəm ki, bu əvvəlki o ikili standartlar müəyyən vaxt belə hallar olur, kənara qoyulub. Bu münaqişənin ədalətli beynəlxalq hüquq çərçivəsində BMT Təhlükəsizlik Şurasının qətnamələrinə uyğun həllinə imkan yarana bilər və burada da addımlar atıla bilər. Bir sual verəcəm. Diplomatiyadan filandan kənar, sırf Noruz müəllimə, sırf Mişrahin kimi. Siz bu Viyana görüşündən sonra içinizdə hansısa bir belə müsbət dəyişikliyə meyil, belə bir inam hiss edirsiniz, nəsə dəyişiləcəyimi? İyun görüşü baş tutandan sonra mən sizin sualınıza cavab verərəm. İyun görüşünün tarixi dəqiqləşibmi? Yox, hələ yox. Ümumiyyətlə belə görüşləri necə dəqiqləşdirirlər? Kimlər əlaqə saxlayır? Bu ümumiyyətlə bir mexanizm olaraq. Yox, bilirsiniz, bu elə o qədər yəni deyil ki, biz görüşün vaxtını deyirlər. Bu görüş olan zaman gərək hər bir kəsin imkanın, o görüş etmək imkanı nəzərə alınır. Tarixlər verilir, ola bilsin 1-2, bəzən ola bilsin, artıq da ola bilər. O tərəfə, hər tərəfin ora mövqeyi bildirilir. Ki, bu gün olarmı? Yəni, birbaşa əlaqə var mı Ermənistanla, yoxsa birbaşa? Yox, Ermənistanla nə üçün olmalıdır əlaqə? Bir sizin üçün soruşuram, mən sualımı da gətirib çıxarmaq istəyirəm ki, bəlkə biz birbaşa danışıqları artıq Ermənistandan başlayaq. Yadınızdadır, bu Karib böhranında Xruşov, Kennedy danışıqları dalana dirənəndə Atlantik okeanın dibindən bir qırmızı kabel çəkmişlər, qırmızı naqil və onlar öz aralarında birbaşa danışırdılar ki, sportçinin telefon effekti olmasın. Buna görə deyirəm. Bu mənim səlahiyyətlərimdən kənar olan məsələdir. Bizim aramızda okean da yoxdur. Konkret bir şey deyə bilmərəm. Aydındır. Noruz müəllim, və nəhayət sonuncu sualımı vermək istəyirəm. Deməli, əvvəla bunu aydınlaşdıraq. Son görüşdə Azərbaycan nələrəsə ümumiyyətlə qol çəkdi Viyanada. Bundan dəfələrə demişik ki, bu da heç bir şeyə qol çəkmək ümumiyyətlə olmayıb. Ah, bu bilirsiniz üçün lazımdır da. Yox, ona görə ki, qarşı tərəfin bəzi bəyanatlarının qarşısını almaqdan ötürü. Yox, olmayıb. Biz dedik ki, biz artıq rəsmi demişik. Biz təkidləri qəbul etdik, onlara etiraz etmədik. Onu da o işin xatirinə ki, görüş real danışıqların aparılması üçün görüş baş tutsun və real proses irəli getsin. Yəni biz bununla bir daha nümayiş etdirdik ki, Azərbaycan belə təxribatları istəmir, qəbul etmir, istəyir ki, danışıqlar getsin, münaqişə həll olunsun. Ermənistan tərəfi müxtəlif vasitələrlə indiki statusunu uzatmağa çalışır. Nə qədər çox olsa, onları bu daha çox təmin edir. Biz isə bu təmin etmir. Söhbət əsas bundan gəlir. Bu ATƏT-in Minsk qrupu həm sədrlərinin dəyişilməsi nə dərəcədə mümkündür? Bu Almaniya fəallığı göstərir son zamanlar. Türkiyə var.
Minsk qrupunun üzvüdür, o da fəallıq göstərir. Yəni, ümumiyyətlə, belə bir gələcəkdə belə bir ehtimala baxıla bilərmi? Yoxsa Azərbaycan tərəfinin rəyi burada vacib? İndiki bu tərkiblə başlamışıq bu hadisələrdən sonra. Qoy bir-iki görüş keçirilsin. Amma indi bu dəqiqə o məsələnin qaldırılmasına ehtiyac yoxdur. Sağ olun, Oruz müəllim. Studiyamıza gəlib suallarımıza ətraflı cavab verdiniz.